yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Sabah Abşeron, İsmailı və Samux rayonlarının həmçinin Gəncə şəhərinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Sferaz xəbər verir ki, bu barədə Azəriqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, Pirəkəşkül Əqbsdə istismara yararsız qaz tənzimləyicinin yenisi ilə əvəz olunması İsmailı Əölcü qovşağından qidalanan orta təzyiqli qaz həttində və Ətalistan Əölcü qovşağından qidalanan qaz həttində təmir işlərinin aparılması. Həmçinin Əqaz İxraz İdarəsi tərəfindən Əgəncə və Samux Əqbslər arası 720 millik qaz kəmərində kompensatorun quraşdırılması ilə əlaqədar 23.08 2023-cü il tarixdə saat 09.00-dan qaz təchizatı dayandırılacaq. Təmir işləri görülən müddətdə Abşeron rayonu üzrə Qaçqınlar şəhərciyinin Müşfiqabad və 28 May qəsəbələrinin Çaylı Qobustan yaşayış massivinin İsmailı rayonunun və Gəncə şəhərinin tam olaraq, Samux rayonunun isə bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.